Salam uşaqlar, mən sizə bugün 4-cü sinif Namazov kitabından 1-ci hissədən təbii ki də səhifə 4 çalışma 3 misalının ilk misalını izah edəcəyim. Birinci misalda bizə verib ki, verilmiş ədədi abaqda göstər. Abaq nədir uşaqlar? Əvvəlcə onu izah edeyim sizə. Abaq belə düz xətlər verilir kitablarda. Məsəl üçün, burada siz onluq, yüzlük, təklik, minlik mərtəbələri qeyd olunur. Verilmiş rəqəmi siz burada göstərirsiniz. Bizə verib 1200 yox, üzr istəyirəm. 12507 ədədini, 12507 ədədini verib və bizə yazıb ki, verilmiş ədədi, yəni bu ədədi abaqda göstər. Abaqda bunu necə göstərərik uşaqlar? Əvvəlcə ona baxırıq. Biz baxırıq neçə rəqəmlidir? 1, 2, 3, 4, 5. 5 rəqəmlidir. Ona görə də abaqımızı 5 dənəli çəkirik. Gördüyünüz kimi biraz səliqəsiz oldu. Abaqı 5 dənəli çəkirik. 5 dənəli abaqı çəkdikdən sonra baxın uşaqlar, birinci duran rəqəm nədir? Əvvəlcə rəqəmi oxuyaq. Rəqəmimiz 12507-dir. Yəni burada bu 1 10 minlik sırasında dayanır. Deməli 10 minlik sırasında dayanıb 1. Baxın buraya yazırıq 10 minlik. 10 minlik sırası. Burada deməli yazılıb minlik. Min yazıram qısaca, yerləşmir. Burada yüzlük. Bu abaqın xəttində deməli onluq. Burada isə təklikdir. Bu halda biz nə edirik? 10 minlik sırasında bir dənə rəqəmimiz var. Ona görə bir dənə dairə çəkirik. 12.000 ikinci minlik sırasında hansı rəqəm dayanıb? 2. Ona görə abaqda minlik sırasında 2 dənə dairə çəkirik. Belə xətt çəkirik. Deməli, yüzlük mərtəbəsi sırasında hansı rəqəm dayanıb? 5 dayanıb. Ona görə biz burada 5 dənə abaqın üzərində, yəni xəttin üzərində 5 dənə dairə işarələyirik. Burada gördüyünüz kimi heç nə yoxdur. Ona görə də heç nə çəkmirik. Və təklik sırası, yəni onluq sırasında heç nə yoxdur. Təklik sırasında isə 7 dənə 7 yazıldığı üçün 7 dənə dairə çəkirik. 1, 2, 3, 4, 5, 6, 7. Baxın, bu şəkildə çəkilir. Hamısını indi hündürlükdə eləyim, qoy. Baxın, bu şəkildə çəkdik. Deməli, 12507-ni biz abaq üzərində göstərmiş olduq. Sonra çalışma 4-ə baxırıq. Çalışma 4. Digərlərini də bu üsulla həll eləyəcəksiniz. Abaqı çəkəcəksiniz. Onluq, minlik, yüzlük, təklik sıralara ayıracaqsınız və bu şəkildə yazacaqsınız. 4-cü çalışmada deyir ki, verilmiş ədədi siniflərə ayıracaqsınız və üzünə oxuyacaqsınız. Verilmiş ədədimiz nədir? 25.000. Deməli, rəqəm bu şəkildə yazılıb. Yazılmış, deməli, misalımız budur. Verilmiş, misalın şərtini oxuyuram. Verilmiş ədədi siniflərə ayırın və oxuyun. Sinifə ayırmaq nədir uşaqlar? Belə deyim də, rahat oxumaq üçün biz qruplaşdırırıq rəqəmləri və rahatcana oxuyuruq. 10 minlik, minlik sırasını 1, təkliyi, onluğu, yüzlüyü 1 ayırırıq. Məsəl üçün biz bu verilmiş bu 5 rəqəmlini 25.789 kimi oxuyuruq. Və necə sinifə ayırdıq? Baxın, buradan sinifə ayırdıq. 25.789 ayırdıq və oxuduq. Sonra digər bir misal göstərəcəyəm sizə. 6 rəqəmli misal deyirəm. 6 rəqəmli bir belə deyək ədəddir. Bunu necə oxuyuruq? Bu cür misalı necə oxuyuruq uşaqlar? Yenə də minlikləri ayırırıq. 613.000. Baxın, buradan vergülü qoyuruq. 708. Oxunuşu da bu cür olur. Digərlərini siz özünüz yazacaqsınız. Çalışma 5-ə baxırıq. Yazıram, çalışma 5.
Çalışma 5. Çalışma 5-də isə bizdən misalın şərtini verib ki, ədədin mərtəbə qiymətlərini ayıracaqsınız. Verilmiş ədəd budur. 67.812 bərabərdir. Bunu mərtəbə qiymətlərinə necə ayırırıq? Deməli, birinci rəqəmimiz nədir? 10 minlik sırasında dayanıb 6. Yəni 60.000. 60.000 necə yazılır? 60 yazılır. Minlik də bilirsiniz də uşaqlar. 1 yazılmamaq şərti ilə 3 dənə 0, istənilən rəqəm minlik deyiriksə 3 dənə rəqəm həmin ədədin sonuna yazılır. Üstə gəlinsin. Yəni bu ədədi almaq üçün biz toplama üsulundan istifadə edirik. Sonra burada minlikdə nə dayanıb? 7000 yazırıq. 7000 üstə gəlinsin. Ədəd nədir? Yüzlük sırasında 800 nə qaldı? Onluq sırasında qaldı 10. Təklik sırasında da qaldı 2. Baxın, bizə dedi ki, ədədi, verilmiş ədədi, yəni 67.812 ədədini, verilmiş rəqəmimiz budur, ədədini bir mərtəbəyə ayır. Və biz onu mərtəbəyə bu şəkildə ayırdıq. 60.000 üstəgəl 7.000 üstəgəl 800 üstəgəl 10 üstəgəl 2 cavabımız edir 67.812. Yəni bu şəkildə mərtəbə qiymətlərinə ayrılır. Çalışma 6-ya baxırıq uşaqlar. Digər misalda eyni bu qaydada yazacaqsınız. Çalışma 6. Çalışma 6. Çalışma 6-da isə bizə deyir ki, 8 ədədini, bu 8 ədədini yazıram bura. Deyir ki, bu 8 ədədini, misalın, yəni çalışmanın şərtidir bu. 5 dəfə ardıcıl şəkildə 5 dəfə yazın. Yəni 8-i 5 dənə yazın. 8, 8, 8, 8, 8. Yəni 5 dənə 8-i ardıcıl şəkildə yazın və bunu oxuyun. 5 dənə 8-i yazdıq. Baxın, 1, 2, 3, 4, 5. 5 dənəsini yazdıq. Deyək gör, indi bunu oxuyuruq. Oxuyaq görək, sinifə ayıraq. 88.888 rəqəmi alındı. Digərlərini də bu şəkildə siz yazacaqsınız. Mən indi naprimer verirəm sizə. İstənilən bir ədədi özünüzdən çalışmadan əlavə olaraq, məsəl üçün 5 rəqəmini deyirəm ki, ardıcıl şəkildə 5 dəfə yaz. 5 rəqəmini ardıcıl şəkildə 5 dəfə yazanda, baxın, 2 dənəsini yazdım. 3 dənə 5, 4 dənə 5, 5 dənə 5. Gördünüz, 5 dəfə ardıcıl şəkildə yazdıq və cavabımız nə alındı? 55.555 rəqəmi alındı. Uşaqlar, deyə bilərsiniz ki, nəyə görə müəllimə, bəs siz misalları sadəcə birini izah edirsiniz. Mən hazırlıq zamanı da uşaqlarla bu cür məşğul oluram. Çalışmanın sadəcə birini izah edirəm. Daha sonra məsləhət görürəm ki, uşaqlar digərini səhv də yazsanız, düz də yazsanız özünüz yazın. Yoxladığım zaman səhvlərinizi izah edib başa salıram. Düzləriniz isə təbii ki, də sizin başa düşdüyünüz mənasına gəlir. Ona görə də bütün misalları yazaraqdan sizi, yəni necə deyim, asılı vəziyyətə salmaq istəmirəm. Adətən uşaqlar videolara baxaraq köçürmədir. Mən yazdım, sizi başa saldım, digərlərini siz özünüz yazacaqsınız. Məsəl üçün, çalışma 4-də mən bir örnək yazmışam sizə. Digərlərini buna baxaraq özünüz işləməlisiniz. Amma mən bütün çalışma 4-ün bütün misallarını yazsaydım, izah eləsəydim, siz burada belə deyim də heç nə öyrənmədən sadəcə kopyalamış olacaqdınız və bu sizdə necə deyim, biliyinizə bilik qatmamış olacaqdı. Təbii ki, nə isə öyrənəcəksiniz, izahlara baxırsınız, sonra yazırsınız. Amma özünüz öz üzərinizdə çalışdığınız zaman görəcəksiniz ki, mən doğru deyirəm. Və siz sadəcə misalın hər zaman birində kömək almalısınız, dəstək almalısınız. Daha sonra digərlərini özünüz yazmalısınız. Necə ki, çalışma 8-də mən göstərdim. Bu verilmişdi. Çalışma 6-da bu 8 verilmişdi. 5-i isə mən özümdən dedim. Məsəl üçün, siz də 3-ü yazın ki, 3 ədədini
8 dəfə artır. Artırın görək. 3 ədədini 8 dəfə artırmaqla ardıcıl şəkildə yazsanız cavab neçə olar? Bax belə.